Mən yenidən bizim tamaşaçıları, bizim kanalın izləyicilərini salamlayıram. Vaxt tapıb bizim kanalı izlədiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Bugün mənim danışacağım mövzu herpes haqqındadır. Mənə son zamanlarda verilən sualların içərisində bu sual üstünlük təşkil edir. Və bu sual ondan ibarətdir ki, herpesin müalicəsi varmı? Herpes nədir? Ümumiyyətlə, herpes virus mənşəli infeksiyadır və onun törədicisi viruslardır. Və bu viruslar insan orqanizmə daxil olduqda, çox təəssüf ki, onlar insan orqanizmində qalır. Bu toxumalarda və sinirləri zədələyir və hər hansı bir immun sistemində bir problem yaratdıqda bu viruslar yenidən artıb çoxalır, problem yarada bilər. Ümumiyyətlə, insan orqanizmində virusların 8 tipi mövcuddur, yəni herpes virusunun 8 tipi mövcuddur və bunlardan ən çox biz rast gəlirik 3 tip viruslara. Bunlardan biri sadə herpeslərdir ki, əsasən dəri və sehli qışalarda müşahidə olunur. Çox vaxt dodaqlarda biz bunu görürük. İkinci herpes zoster, ikinci tip herpes genital nahiyədə rast gəlinən herpesdir. Silik cinsiyyət sistemində çox vaxt müşahidə edirik. Üçüncü tip herpes isə kəmərvari dəmirov və su çiçəyinin törədicisidir ki, bunu da biz çox vaxt müşahidə edirik. Dediyimiz kimi bu herpeslər virusların içərisində bu 3 tip virus üstünlük təşkil edir və bunların da yaranmasında ilk növbədə əsas səbəb həmin virusun insan orqanizmına daxil olmasıdır. Ona insan orqanizmına daxil olması məişət yolu ilə də baş verə bilər və eyni zamanda cinsi əlaqə yolu ilə də insan orqanizminə daxil ola bilər. Herpes virusu ümumiyyətlə ağrı ilə həmin nahiyədə qruplaşmış qovuçuqların toplanması ilə müşahidə olunur və həmin nahiyə sonradan irtihab proses burada biraz genişlənərək sulanma ilə də müşahidə oluna bilər və ağrı ilə də müşahidə oluna bilər. Nəzərinizə çatdırım ki, herpesin müalicəsində ilk növbədə immun sistemini qaldırmaq üçün müəyyən dərman preparatlarından, virus əleyhinə dərman preparatlarından və arşikəsçi dərmanlardan istifadə olunur. Müalicə ilə bu proses sönür, ancaq herpesin yenidən qayıtmaq ehtimalı hər zaman mövcuddur ki, bu da insan orqanizminin immuniteti ilə bağlı olan məsələdir. Biz ən çox kişilərdə genital herpesi müşahidə edirik. Bu genital nahiyədə silik cinsiyyət sistemində biz bunu müşahidə edirik. Əsas etibarilə penisin ətrafında və cinsi orqan nahiyəsində biz qruplaşmış qovuçuqlar, yəni ki səpkiləri görürük və bu qovuçuqlar sonra partlayaraq sulanır və həmin nahiyədə qaşınma, yanğı, diskomfort kimi hallar əmələ gətirir ki, bu da həmin pasiyenti həkimə müraciət etməsinə səbəb olur. Həmin xəstələr təbii ki, müalicə alırlar. Burada ilk növbədə virus əleyhinə preparatlardan biz istifadə edirik. Eyni zamanda immun sisteminə təsir edən müəyyən preparatlardan istifadə etməklə biz bu xəstələri müalicə edirik və onlara biz deyirik, onları nəzərdən çatdırırıq ki, bu infeksiyanın yenidən qayıtma ehtimalı var ki, o vaxt ki, həmin şəxsdə immun sistemi aşağı düşür və eyni zamanda hər hansı bir infeksion xəstəliyə məruz qalır və hər hansı bir stres, qorxu, həyəcan da yenidən herpesin orqanizmində baş qaldırmasına səbəb ola bilər. Mən sonda sizə təşəkkür edirəm ki, bizim videoları izləyirsiniz və bizim kanala abunə olmağı, videoları bəyənməyi sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.